günleri respublikada elə bir şərait yaranıb ki, mütləq evdə oturmalısan, devlətə kömək eləməliyik. Çünki həyat evdədir, bir-birimizi infeksiyadan aralı tutmalıyıq ki, bir-birimizdən keçməsin təmas yolundan. Həyatımız indən sonra da lap yaxşı olacaq, davam eləyəcək. Qorxmaq da lazım deyil, çünki etibarlı əllərdəyik, həkimlər bizdən ötəri hər işi görürlər, devlətə qayğımıza qalır. Sizdən çox xahiş edirəm, imkan daxilində küçələrə çıxmayın, həyat evdədir.